Seri Full Bin 2. Ekonomik ve dözümlü bir maşındı. Ama mahnının səsini alaq. İl neçədir qardaş? 2012. Bunlarda 1.4 benzin olurdu. 1.5. 1.5. Ay sonra 1.5. Bunlar özünü doğrultmuş maşındır. Ümumiyyətlə qiyməti də münasib olur. İli də yaxşı olur. Ekonom maşındır. Bəli, bunlar taksidə özünü doğrultur. Mən görmüşəm taksidə çox sürüblər bunlardan. Kondisioner bunlarda işləyir də. Hazırda var işləyir. Görüntü olaraq da, video olaraq da qəşəng maşındır. Yəni bir dostumuzda var idi bunlar bu maşından. Bu maşın da qəşəngdir. Görüntü olaraq da baxıram ki, kosmetikası yerindədir. Belə bir nöqsan yoxdur. Bir də orada balaca bir batır var. Bagajdakı nə boyda? Baxın. Çox geniş. İl neçədir təkrar edək? 2012. Bax, ehtiyac hissələri tapılır mı rahat? Tapılır. Bəli. Tapmaq olur. Bakıda var. Şəhərdə var. Şəhərdə var. Bez kraskadır deyirsiniz? Bəli, bəli. Bez kraska bezdir. Salondan baxırıq. İnşallah neçəyə deyirsiniz bu maşını? 8000 manata deyirsiniz. Barter var mı yoxsa ancaq satışdır? Barter yox, ancaq pul lazımdır. Pul lazımdır satılır. Nağd formada satılır. Bu günə nə xərci var? Bu günə nə xərci var? Heç bir şey. Heç bir xərci yoxdur bu günə. Maşın bir də onu istəyir, otursun. Otursun. Bir də əlaqə nömrəsi qeyd edək. 050 836 838 800 neçə? 836 838 WhatsApp-ı var mı nömrənin? Var. Günün hansı saatları zəng vura bilərlər? Nə vaxtı? Nə vaxtı versin zəng vura bilərlər? 24 saat zəng vura bilərlər. Allah bazarınızı versin deyirik. Bir də kapotu bağlayan bir maşının zazorlarına da baxaq, ümumi vəziyyətinə baxaq. Şəkildə çəkək maşını ki, alıcılarımız görsünlər ki,